Hər kəsdən xahişimiz budur ki, xəbərə keçməmişdən öncə videonu like edin və videonu izləyərək fikirlərinizi bildirin. Günün ən son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zingrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Son zamanlar neçə icra başçısı əməllərinə görə həbs olundu, cəzalandırıldı. Cəmaat elə bilir ki, bütün icra başçıları bu cürdür. Yeni Sabah az xəbər verir ki, bu sözləri Milli Məclisin deputatı Eldar Quliyev deyib. İcra başçılarının içərisində yaxşı işini bilən qeyrətli, namuslu, ləyaqətli dövlətinə, prezidentinə xidmət edənlər də var. Amma bugün icra başçısı insanlara verilən 190 manatın 40 manatını cibinə qoyursa, onun hansı vicdanından, hansı kişiliyindən danışmaq olar? Ölkə başçısının son zamanlar apardığı islahatlardan danışmaq istəyirəm. Xüsusilə kadr islahatları çox önəmlidir. Pandemiya dövründə görüşlər onlayn keçirildi. Ölkə başçısı təyin edilən şəxslərlə görüşür, məsləhətlərini, tapşırıqlarını verir, tələbini qarşısına qoyur ki, bu cür işləməlisən. Bəzi icra başçıları o qədər harınlamışdılar ki, evlərindən kisələrlə pullar çıxırdı. Cəmaatın çətin günündə sənin evində bu qədər pul haradandı. Bugünkü kadr islahatları düzgün aparılır. İcra başçılarının dəyişiklikləri baş prokurorluqda islahatlar oldu və ölkə başçısı hər birini qəbul etdi, tapşırıqlarını verdi. Mən həm seçicilərim adından, həm də öz adımdan bu islahatları dəstəkləyirəm və yaxın zamanda effektini verəcəyini düşünürəm. Hər bir məmur bu məsələlərdən nəticə çıxarmalıdır. Qarşımızda olan əsas məsələlərdən biri qeyd etdiyimiz kimi ərzaq təhlükəsizliyinin təmin olunmasıdır. Kənd təsərrüfatının inkişafı üçün məhsuldarlığın yüksəldilməsi, ərazilərin su ilə təminatı, yaxşı cins malqara, hətta toyuqların gətirilməsi, onlar üçün yem bazası yaradılması, otlaqların buna cəlb edilməsi və torpaqlardan istifadə əsas məqsədimizdir. Bugün Azərbaycanda yararlı boş torpaq qalmamalıdır. Azərbaycanda bu ilin aprel-may aylarında verilmiş 190 manatlıq bir dəfəlik ödənişin iyunda da verilməsi təklif olunur. Yeni Sabahın məlumatına görə report bununla bağlı Bakı sakinləri arasında sorğu keçirərək onların fikrini öyrənib. Paytaxtda yaşayanlar koronavirus pandemiyası ilə bağlı xüsusi karantin rejiminin müddətinin uzadılmasını nəzərə alaraq bir dəfəlik ödənişin yenidən verilməsinə ehtiyac olduğunu bildiriblər. Azərbaycanda vəzifəsinin icrası ilə əlaqədar rüşvət verməkdə və digər ağır cinayətlərdə ittiham olunan şəxs həbs edilib. Yeni Sabah az xəbər verir ki, Əhmədov Murad Fərhadoğlu baş prokuror yanında korrupsiya idarəsinin əməkdaşları tərəfindən həbs edilib. Onun barəsində Cinayət Məcəlləsinin 178.2.1-ci qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən dələduzluq törətmək, 178.2.3-cü şəxs tərəfindən öz qulluq mövqeyindən istifadə etməklə dələduzluq törətmək və 312.1-ci rüşvət vermək, yəni xidməti vəzifəsinin səlahiyyətlərinin icrası ilə əlaqədar hər hansı hərəkətin edilməsi və ya belə hərəkətin edilməsindən imtina olunması müqabilində vəzifəli şəxsi onun özü və ya üçüncü şəxslər üçün birbaşa və ya dolayı yolla şəxsə və ya vasitəçidən istifadə etmək ilə maddi və sair nemət imtiyazı və ya güzəşt təklif olunması və edilməsi və ya verilməsi maddələri ilə ittiham elan edilib. İttihama görə Murad Əhmədov vəzifəsinin icrası ilə əlaqədar rüşvət tələb etməkdə, daha yüksək vəzifəli şəxsə rüşvət verməkdə, çoxsaylı dələduzluq etməkdə ittiham olunur. İstintaq davam edir. Azərbaycanın baş infeksionisti Cəlal İsayev koronavirusla bağlı yaranmış vəziyyət və yoluxmanın kəskin artması haqda Real TV-yə danışıb. Yeni Sabah az xəbər verir ki, baş infeksionist hazırda vəziyyətin heç də ürəkəçən olmadığını vurğulayıb. Bugün xəstəxanalarda kritik vəziyyətdə olan çox sayda ağır xəstələrimiz var. Əgər yoluxma sayında artım dinamikası davam edəcəksə, elə bir gün gələcək ki, süni nəfəs aparatları çatmayacaq. Artıq ağır gedişlər cavanlar arasında xeyli artıb. İnsanlar əməkdar artisti Bəhram Bağırzadənin vəziyyətinə baxıb nümunə götürməlidir. Çünki onun ağır xəstəliyi yox idi. Virus adətən yanaşı xəstəliyi olan şəxslərin vəziyyətinə mənfi təsir göstərir. Cəlal İsayev hava damcı yolu ilə keçən infeksiyanı tam aradan qaldırmağın qeyri-mümkün olduğunu bildirib. Mövcud səhiyyə sisteminin bunun öhdəsindən gələ bilməyi təmin etmək əsas hədəflərdəndir. Xəstələnmə sayı az olsun ki, keyfiyyətli müalicə üsulundan istifadə edə bilək. Bununla da vaxt qazanmış olarıq. İnanmayan olsa belə qoyulan qaydalara yaxınlarının vətəndaşlıq borcu xətrinə əməl etsin. Mərhum xalq artisti Teymur Mustafayevin oğlu Seymur Mustafayev koronavirusu yoluxub. Yeni Sabah az xəbər verir ki, bu haqda aparıcı Zahar Baxşəliyev bizimləsən verilişində məlumat verib. Onun yaxınları bu haqda məlumat veriblər. O hazırda xəstəxanada müalicə alır.
Qeyd edək ki, Teymur Mustafayev yaxın günlərdə 81 yaşında koronavirustan dünyasını dəyişib. Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2020-ci il 19 iyun tarixli Bakı, Sumqayıt, Gəncə, Lənkəran, Yevlax, Masallı, Cəlilabad şəhərlərini və Abşeron rayonunun ərazisində xüsusi karantin rejiminin sərtləşdirilməsi ilə bağlı əlavə tədbirlər barədə. Qərarının əlavəsində fəaliyyətinə icazə verilmiş sahələrin siyahısında kütləvi informasiya vasitələrinin də adı qeyd edilib. Bu məqam sərtləşdirilmiş xüsusi karantin rejimində kivlərin fəaliyyətinin hüquqi təminatıdır və onu göstərir ki, kivlərin fəaliyyəti ilə bağlı heç bir hüquqi məhdudiyyət yoxdur. Yeni Sabah az xəbər verir ki, bu barədə Nazirlər Kabinetindən açıqlama verilib. Bildirilib ki, sərtləşdirilmiş xüsusi karantin rejimi dövründə bu hüquqdan istifadənin texniki tərəfi icazə EGOVAS portalında qeydiyyatdan keçməklə həll olunur. Azərbaycanda akkreditasiyadan keçmiş xarici kivlərin təmsilçiləri haqda məlumatlar Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyi tərəfindən icazə EGOVAS portalına daxil edilib. Yerli kivlərin nümayəndələri isə qərarda qeyd olunduğu kimi fəaliyyət göstərdikləri kivin rəhbərliyi tərəfindən icazə EGOVAS portalında qeydiyyatdan keçirilməlidir. Mülki hüquqi müqavilə əsasında fəaliyyət göstərən şəxslər barədə məlumatlar işə götürən tərəfindən, hər hansı hüquqi şəxslə müqavilə bağlamadan və ön əsasında fərdi fəaliyyət göstərən şəxslər barədə məlumatlar onların. Özləri tərəfindən gücləndirilmiş elektron imzadan istifadə etməklə icazə EGOVAS portalına daxil edildikdən sonra onların hərəkətinə yol verilir. Qeydiyyatla əlaqədar yaranan problemlərlə bağlı Azərbaycan Respublikasının Prezidenti yanında vətəndaşlara xidməti və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin Asan Xidmətin 9108 çağrı mərkəzinə və Azərbaycan Respublikası Nazirlər Kabinetinin mətbuat xidmətinə müraciət oluna bilər. Sərtləşdirilmiş xüsusi karantin rejimində Bakı, Sumqayıt, Gəncə, Lənkəran, Yevlax, Masallı, Cəlilabad şəhərlərinə və Abşeron rayonuna kənd təsərrüfatı yüklərinin daşınması qaydasına aydınlıq gətirilib. Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Polis Polkovniki Kamran Əliyev bildirib ki, Nazirlər Kabinetinin Bakı, Sumqayıt, Gəncə, Lənkəran, Yevlax, Masallı, Cəlilabad şəhərlərinin və Abşeron rayonunun ərazisində xüsusi karantin rejiminin sərtləşdirilməsi ilə bağlı əlavə tədbirlər barədə. 19 iyun 2020-ci il 208 saylı qərarına əsasən dəniz dəmir yolu və avtomobil nəqliyyatı ilə yük daşımaları sərbəstdir. Kamran Əliyev qeyd edib ki, bu kənd təsərrüfatı məhsullarının daşınmasına da şamil edilir. Yalnız minik avtomobilləri ilə kənd təsərrüfatı məhsullarının daşınmasına icazə verilmir. Fermerlər öz məhsullarını yük maşınları ilə Bakı və sərt karantin rejiminin tətbiq olunduğu digər şəhərlərə Abşeron rayonuna çatdıra bilərlər. Bir müddət əvvəl iş adı ilə aldadılıb Mavritaniyaya aparılan, sonradan ciddi problemlərlə üzləşən Azərbaycan vətəndaşı olan 4 dənizçi iyunun 21-də charter reysi ilə Türkiyəyə gətirilib. Bakı Vies Report'a istinadən xəbər verir ki, İstanbul Havalimanında onlar Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin Türkiyə nümayəndəliyinin əməkdaşları qarşılayıb və hotelə yerləşdiriblər. ASCO-nun Türkiyə nümayəndəliyinin rəhbəri Orxan Qurbanov reporta bildirib ki, həmvətənlərimizin Mavritaniyada yaşayışı ilə bağlı yığılmış otel xərcləri və ölkəyə qayıdışları üçün tələb olunan müvafiq məbləğdə pul vəsait ödənilib. Onlar yaxın günlərdə charter reysi ilə Azərbaycana qayıdacaqlar. Koronavirus pandemiyası ilə əlaqədar Mavritaniyada qalan vətəndaşlarımızla ASCO əməkdaşları, o cümlədən Azərbaycan Xarici İşlər Nazirliyi, Diaspora İş üzrə Dövlət Komitəsi, Dövlət Dəniz Agentliyinin nümayəndələri mütəmadi əlaqə saxlayaraq onların problemlərinin aradan qaldırılması üçün müvafiq tədbirlər görüb. Onların işləmək üçün getdikləri gəmilərin Azərbaycanın heç bir şirkəti ilə əlaqəsi yoxdur. Dənizçilər problemlərinin həlli istiqamətində göstərdikləri köməkliyə görə Azərbaycan hökumətinə təşəkkürlərini bildiriblər. Xatırladaq ki, 4 azərbaycanlı dənizçi kapitan Rövşən Abdullayev, baş mexanik Mikayıl Mikayılov, kapitan köməkçiləri Arif Əskərov və Fərəc Əliyev işvədi ilə Türkiyəyə, oradan da Mavritaniyaya aparılıb. Lakin verilən vədlər boş çıxıb, koronavirus pandemiyası ilə əlaqədar sərhədlər bağlandıqdan sonra isə maddi problemlərlə üzləşiblər. Azərbaycan Respublikasının Xarici İşlər Naziri Elmar Məmmədyarov İslam Əməkdaşlıq Təşkilatı Əlaqə Qrupunun Cammu və Kəşmir üzrə virtual görüşündə çıxış edib. Bakı WS-in məlumatına görə nazir bildirib ki, Azərbaycan Beynəlxalq Birliyin məsul üzvü olaraq Cammu və Kəşmir məsələsinin beynəlxalq hüququ norma və prinsiplərinə və BMT Təhlükəsizlik Şurasının müvafiq qətnamələrinə uyğun olaraq habelə beynəlxalq humanitar hüquqa tam hörmətlə sülh yolu ilə həllini dəstəkləyir. Nəticədə məsələnin davamlı həllinə səbəb olacaq səyləri davam etdirməyə aşkar bir ehtiyac var.
Cammu ve Kəşmir məsələsi ilə əlaqəli bütün həll edilməmiş məsələlərin sülh yolu ilə həlli, daha geniş Cənubi Asiya bölgəsində sülh və təhlükəsizliyin təmin edilməsi baxımından da xüsusi əhəmiyyət kəsb edir. Cammu ve Kəşmir üzrə İslam Əməkdaşlıq Təşkilatı Əlaqə Qrupunun üzvü olarak, Azərbaycan bu formatı İslam Əməkdaşlıq Təşkilatı üzvü olan dövlətlərin müvafiq İslam Əməkdaşlığı Təşkilatı qərarlarından irəli gələn öhdəliklərinin yerinə yetirilməsi vəziyyətini nəzərdən keçirmək üçün vacib və faydalı bir mexanizm hesab edir. Azərbaycan yaxın vaxtlarda bölgədə sülhün və əmin amanlığın bərqərar olacağına inamla təmas qrupunun işində fəal iştirakını davam etdirəcək. Elmar Məmmədyarov xatırladıb ki, Ermənistanın hərbi təcavüzü nəticəsində Dağlıq Qarabağ və ətraf 7 rayon daxil olmaqla Azərbaycan Respublikası ərazisinin 20% işğal edilib. Habelə 1 milyondan çox insan qaçqın və məcburi köçkünə çevrilib. Azərbaycanın işğal olunmuş ərazilərindəki çox sayda Azərbaycan tarixi və İslam irsinə aid əsərlər də daxil olmaqla çox sayda tarixi, mədəniyyət və dini abidələr vəhşicəsinə məhv edilmişdir. Azərbaycan hökuməti Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin BMT Təhlükəsizlik Şurası və İslam Əməkdaşlıq Təşkilatının müvafiq qətnamələri əsasında sülh yolu ilə həllinə sadiq qalsa da, Azərbaycan ərazi bütövlüyü və suverenliyini tam əsasda bərpa etmək üçün lazım olan bütün vasitələrdən istifadə etmək qanuni haqqını qoruyub saxlayır. Sonda vurgulamaq istərdim ki, COVID-19 pandemiyasının çətin şərtlərində beynəlxalq birlik bundan sonra təcavüzdür və işğalın nəticələrini daha da möhkəmləndirmək məqsədilə beynəlxalq münasibətlərin hazırki vəziyyətindən istifadə etmək istəyənlərin səylərinə qarşı durmaqda xüsusi hazır olmalıdır. Bu baxımdan İslam Əməkdaşlıq Təşkilatı çərçivəsində birlik və birgə fəaliyyət həmrəyliyimizin möhkəmləndirilməsində çox vacibdir və bununla da pandemiya nəticəsində vurulan ciddi zərərin azaldılmasında və beynəlxalq sülhün və təhlükəsizliyin qorunmasında birgə gücümüzü artırır. Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonundan torpaq yollarla rayonlara və ya rayonlardan adı çəkilən ərazilərə keçməyə cəhd edənlərin qarşısını almaq üçün Baş Dövlət Yol Polisi İdarəsi texniki vasitələri işə salıb. Bakı WS xəbər verir ki, bu barədə trendi açıqlamasında idarənin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis polkovniki Kamran Əliyev deyib. Onun sözlərinə görə artıq həmin ərazilərdəki karantin postları istiqamətində olan yollarda müşahidə kameraları və digər texniki vasitələr fəaliyyət göstərir. Karantin postları istiqamətindəki yollar artıq həmin texniki vasitələrlə nəzarət altında da müşahidələr aparılır. Karantin postu istiqamətində hərəkət edən və karantin postundakı kameralarda görünməyən avtomobillər texniki vasitələrlə müəyyən ediləcək və həmin avtomobilin torpaq yollarla postu gizli keçdiyi aşkarlanacaq. Həmin avtomobillər qanunvericiliyə uyğun məsuliyyətə cəlb olunacaqlar. Ona görə də sürücülərə tövsiyə edirik ki, karantin postundan kənar torpaq yollarla rayonlara və ya rayonlardan sərt karantin tətbiq edilən ərazilərə keçməyə cəhd etməsinlər. Əks halda həmin hərəkət iştirakçısı müəyyən edilərək məsuliyyətə cəlb olunacaq.